Obyektiv mövzumuz Firqonun məğlubiyyəti və səhirbazlara iman gətirməsi. Bu da yaxşı mövzudur. Haq ilə batıl mübarizəsində bilirsiz, həmişə haqq qələbə çalar. Gənc tezi var. Dəxləyə ot haqq az olsun, çox olsun, haqq həmişə qələbə çalar. Baxın, var haqlı olmaq, var güclü olmaq. Kəmilada güclülük yezin qoşunu idi. 30 min sarfat deyil. Güzdüdü deyək amma haqq deyil. Hər güclü olan haqlı olmaq deməyi deyil. Məsələn birin gücü var, gələn zəifə vurur. Sən gücün var, amma sən haqlı deyəsən axı. Nə olsun bu zəifdir, uşaqdır, kasıbdır, amma haqq bunu lambda. Gücüsən, onar xan olma. Şin axı baxarıq suala. Haqq gələbə çalar. Quranda ayə var da, haqq gəlib bətil gedəcək. Quranda ayə var, haqqla batilin misalı var. Deyil haqq sudur. Batil onun üzərində olan köpüklərdir. Hara su varsa, onun yanında köpük olmalıdır. Amma köpük həmişə qalmır. Biraz, biraz burda çıxır, burda çıxır, birazca çıxı, sonra yox olur. Bax haqq budur. Sən düşünmə ki, mən haqqam. Niyə məsələn mənim qohum mən, mən hicabıma qarışır? Bu qarışmalıdır da bu. Bu olmalı. Mümkün sən aləmindən, yaxınlarından, sənəsinə dini, elminin artmasına məna olanlar da var. Müəyyən maraqları var. Çünki haqqı biləcəksən, haqqı tələb eləyəcəksən. O üçün qoymurlar. Adın qolla qısqanclıq. Başqa yerlərdə deyirlər ki, Arvad Qarımoğlun toyu oyna orda. Orusa sənin qısqancılıq səni rahat eləmir ki, mən Arvad orada oynayacaq baxacaqon yaxşı kişilər. Orusa məğdur deyil. Əksən fəxrlisən ki, görsə nə yox o bizimki. Vaslansanıq skanzdın, tağışın dırnaqalı kişlikdən. Amma dinin də əsasında hə, bunun kişliyi o yarılır. Haqqdərli balacıl gedir. Düşünmə ki, sən bu gün haqq yollasan deyə səhə qarşı çıxmayın olacaq, çıxacaq. Peygəmbər hələ yaxınlardan çıdı peygəmbərə qarşı. Noğlu nə oğulu çıxmış bu haqq qarşı? Adamın oğlu ən böyük ahidsiz. Ya bu oğlanları, bu normaldı. Bu dini ayaq qoydunsa normal qəbulləməəsən. Hədismən də sizə deyim. Deyillər ki, Mam Əli deyir. Baxın, yaxşı adırsan, mən çox xoşun gəlir hədisə. Mam deyir ki, ağıllı adam təəccüb eləməz. Ağıllı adam təəccüb eləməz. N Nə demədi bu? Yəni sən müəyyən yola ayaq qoydunsa, sən nələr isə artıq gözəl malısan. Flanşı olmalıdı. Bu feyğən bəy bəy də gözəl malıdır ki, və bilir məsələn deyə bilirdi ki belə deyə də oğlu mübarizə çıxacaq. Yo mən oğlunun oriqını bilmərəm. Onda peyğəmbər olmura belə şey yoxdur. Məsələn görsən bəzən Allah eləsa rəhmətin şəhidlərimizə ölkəmiz qalsın, cəmat yaşasın deyə, flan flan qalsın deyə ölümü gözəəl və gedib vuruşu şəhid olur. Bilir ki mənim şəhidliyimlə ölkə sağlam olacaq, cəmat yerinə qalacaqlar, ölkə müstəqil olacaq və sair. Yaxşı, Ərəf 117-də və Taha 69-da həmçinin danışır bu mövzulardan ki, bu Musa peyğəmbərdir, ki, siz atın birinci, mən sonra atım, onlar özlərini göstərilər, Musa Peyğəmbər əsarı atır, əsarı sevgili ilana. Zalugərlər çox təəccüb elədilər. Ola dedilər ki, biz İman gətirdik. Musa peyğəmbərə ilk iman gətirən bu sehrbazlar olub. Burada sayın demirəm, mən başqadır oxumuşam 70 nəfər olublar sehrbazlar. Bu kitab sayın demirəm. Musa peyğəmbərin bunlar etiqadın qəbul etdilər və firavondan qorxmadan. Niyə? Nə oldu ki, bunlar birdən-birə qəbul etdilər bu sehrbazlar? Çünki mütəxəssis olan adamlar tərəfi yaxşı tanıyır. Sən çarla baxsa, məsələn, filan kəsi məsələn idmançı, baxsa idmançıdır da. Amma idmançı adam idmançıya yaxşı qiymət verir. Bir iki məsələn mən idmançıyəm, o da idmançıdır. O zəif rəqib deyil ha. Üzə nə qədər məşqlidir ki, onunla çıxsın deyək, döşək üstə rəqib müəllim e, ringə ona vursan qələbə çalsın. Heç al e, ucuz baxmır. Ona belə deyək, zəifçiym baxmır. Məşqulu olmayan idmançısı olmayanlar ona zəif baxanlar. Yəni Çox bir də nə az danışar və yaxud az bilən çox danışa baxmından. Tərəf bir o kimdir? Sən düşünmə ki, sənin bu gəmsən dini savadın yoxdur deyə. O 15 il 20 il ali təsir ruhoharı sənin səhv səhrin üçün savası salə bilər. Mən çox görmüşəm. Əks ki, Flakəs nə bilir? Deyirəm ki, səndən mənə çox billidir o. Sən iş mütəxəssisi deyilsən deyə, onun savasız bilir. O isə sadədir, mehribandır. O səhlatmasın ha. Yorlan danış. Gör, o adam bəryadır mütəxəssis səbirlər tərəfində gücə malikdir. Bunlar ustadlar idi, bunlar böyük bir şəxsiyyətlər bu sehrbazlar. Allah deyir ki, dedim be, əzəmətli sehrbaz idi bunlar, bunlar işlərlə özləri də bildilər ki, yox, bu iş tam başqa bir şeydir. Bizim əşyamız başqa bir şeyə çevrilmir. Bizim müəyyən bir hiləmizin müqavində əşyamız hərəkət eləyir. Amma bu adam atır cansız şey ortıya, cansız şey canlı olur. Biz bunu bacarmırıq, təslim. Ovi la mövzədir. Səjliyə düşdülər. Əraf 120 22-ci ayılır. Elə bir məsələ Fir oğlunu təəccübləndirdi. Və hissləndirdi ki, necə alınsız gəlirsiz? Yə bu da həm bir avurtçuluq, həm onların məğlubiyyəti, həm onların qələbə Musağın qələbə çalması, ne ilim, ne ilim başqa bir hiləl atdı. Bəzən şeytan, şeytansat insanların qullarına təliqin elir vahi deyil. Quranda var da. Doğur heçməndə demirəm. Enam suəsinə de. 112-dən 122 biri olmalıdı. Ki şeytan vahi deyil. İndi bu gün ortaya çıxırlar. Ay mənb peyğəmbərim, ay nəbilim mənə ocaq verildi, nələm nə, mənə verildi, məvəci verildi. Mənim 42 yaşım var. 32 il bu işin çəhəsidir. Mənə vahi verilməyib. Bunları kim verir? Necə verir? Hal şərtlərlə verir, harda verir bilinmir. Quranda ki hər eşidən ilahı vahi deyil. İlahi ilham deyil. Şeytan da ilham eləyə bilər. Şeytan pərs adamlara, şeytan vəhilidir. Bu düşün ki, məbəhli Allah Allah deyilir şeytandır. Niyə böyük-böyük şəxsiyyətlər var, alimlər, ömrünü qovdur dinə, cemaətə xidmət edir, onlar vəhgamma sələn gəlir. Və Əl-Ətdi dinə, e, hiləyə Firqon bir nə elədi. Dedi deyil? ki, sizə kim icazə verir ki, siz Musa qəbul edirsiniz? Baxın, bu biz nə deməkdir bu? İnsan özünü o hala çatdırır ki, tələf ona hakim kəsilir. Diyimdə əsirlik yoxdur, quldarlığ yoxdur. Necə canım, nəfəs almağa səmə icazə verməlisən. 2-ci, tökmət atdım o suya. Dedi ki, ağa səhirbazçasız, bilmirisiz. Bu sizi burdan çıxartmaq istəsi ölkənizdən, şəhərinizdən. 3-cü, onları həvələdi qətilindən səhirbazları. Siz ki, bu saat tərəf getdiniz, hamınızı öldürəcəm məhəmməd cəmsizin dəlagatında. Təbii ki, belə bir məsələ, Əraf 122, 100, 123, 124, Aha 81-ci ayələr bunlara təsir eləmədi. Əksəblər imanın artırdı. Ki belə bir güclü, möhkəm sübutların dərəylərin qərarında bunlar yalnız vəalnız nə etməlidilər? Musa təhsim olmalı idi. İdilər Musa Allahın qəbul etməli idi ilə və bu Firavunun belə bir aldatması deyəkmi, daha doğrusu qorxutması o zərərət hasilə mədir. Dedi fil o nə eləcəksən sən? Öldüm, öldü, və salam. Dünyavi cəhətdən sənə bizə bəlkə hakimi ola bilər. Başqa cəhətdən yox. Nə buların qəlbində eşq o qədər inkişaf elədi ki, eşq birdən-birə o qədər altdı ki, bunlar axirəti daha üstün bildilər dünyadan. Baxın, eşq budur ha. Eşq budur ki, dursan zalimin qarşısında, onun səhv olduğunu bilirsən. Eşq odur o, o dəri Otpasan burada danışırsan zalımın arxası yza. Bu gün bizə biraz eşqdir, dostmuşdur, oyuncaq olur. Hələ kim yerindən durdu eşqəndən vurur, amma özü aşiq sayır. Bunlar bir çoxu oyundur. Bir çoxu fırlaqdır, yalandır. Eşqudur ki, bax bunların e, davranışı eşqidir. Zalımın qarşısından durub deyəsən, nahaqsızam başa düşsənsə. Qorxmurlar. Bu qədər e, mən bitirin mövzunu çünki vaxta da küçləyə qalır. İnşallah gələndə davam edərimiz mövzumuzu. Deməli buların məsələsi Taha 70-ci 70-siz -70 və Əraf 125-126-cı ayələrdə qeyd olunub ki, bunlar əfronun e, qavəsində cəsarətlə çəkinmədən diləbəsən Allah deyisə bir musunu qəbul edir. İnşallah gələndə əfronun əsəbindən və yeni mövzulardan danışacağıq. Allah dualarımızı qəbul etsin bu gözəl gün xatirinə amin Allahumə salli ala Muhammad wa ala Muhammad va ajil ferac